dağıdılan binalar, deyən mənəvi və maddi ziyan. Bəs kimdir buna cavab de? Ermənistan 30 il ərzində torpaqlarımızı işğal altında saxlamaqla kifayətlənməyib. Qarət və dağıntılarla ölkəmizə 100 milyardlarla manatlıq maddi ziyan vurub. Xüsusilə Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı kimi şəhərlərimiz, yüzlərlə kənd və qəsəbələrimiz faktiki olaraq tamamilə yerlə yeksan edilib. Ağdam şəhəri elə haldaydı ki, hətta bura Qafqazın Hirosiması deyilirdi. İşğal dövründə Azərbaycanın zəngin təbii resursları, xüsusilə qızıl, mis, digər qiymətli metallar və daşlar ermənilər tərəfindən qanunsuz şəkildə çıxarılıb, xaricə satıldı. Zəngilan və Kəlbəcərdəki qızıl mədənləri tamamilə talan edildi. Ermənistanın Azərbaycana vurduğu ümumi zərər təqribən 800 milyard dollar proqnozlaşdırıla bilər. Lakin proses o dərəcədə acınacaqlı bir hal alıb ki, Ermənistan tərəfindən törədilən geniş miqyaslı dağıntıları hesablamaqda belə bəzən çətinlik çəkilir. Bütün bu faktlar resursların qeyri-qanuni istifadəsi beynəlxalq hüququn kobud pozuntusudur və Ermənistanın təzminat ödəməsinə dair məsuliyyətini gün keçdikcə daha da artıran amildir. 6 iyun 1993-cü ildə Ermənistan 4 Cenevra konvensiyasını və onun 2 əlavə protokolunu ratifikasiya etmişdir. Və nəzərə almaq lazımdır ki, dəymiş ziyan birbaşa iki tərəfli münaqişədən irəli gəlir. Və bunu beynəlxalq hüquq çox dəqiq müəyyən edir. Ermənistan dövləti hüquqi öytəlik daşıyır və bütün bu ziyanı kompensasiya eləməlidir. Əgər biz digər beynəlxalq hüquqi sənədlərə də müraciət etsək, bunun təsdiqini tapa bilərik. Bir sözlə, təzminat məsələsində qarşıda Ermənistanı 3 yol gözləyir. Ya hesablanan zərəri ödəməlidir, maliyyə vəziyyəti buna imkan vermirsə, beynəlxalq təzminat fondu yaradaraq öz yandaşlarından həmin fond vasitəsilə təzminatın ödənilməsi üçün yardım almalıdır. Ya da Ermənistan öz ərazisindən Azərbaycanın xeyrinə müəyyən güzəştləri özündə ehtiva edən təzminat razılaşmasına getməlidir. Hər bir halda Ermənistan etdiklərinin cavabını verməyə borcludur. Fidan Mahmudova, Südabə Cahangirli, Rəhil Rafiq qızı, ASTV Xəbər.